kitab sevərlərin böyük bir marağını görürük kitab festivalına. Çoxlu sayda kitablar alanlar var, sevdikləri yazıçılarla imza gününə gələnlər var burada və hazırda da yanımda yazıçı, sevilən yazıçı Çingiz Abdullayev dayanıbdır. Çingiz Abdullayevlə kitabsevərlərin kitaba olan marağından ki, ümumiyyətlə kitabla sevgidən danışacaq hazırda. Çingiz müəllim, buyurun, bax, kitaba olan maraq bugün sizi qane eləyirmi? Yaxşı sözdən başladınız, sevgidən istəyirdiniz danışasınız, amma kitabdan danışırsınız. Təbii, kitab da ən böyük sevgi olmalıdır hər bir insanda, hər bir uşaqda. Və mən çox sevindirəm ki, bugün bir belə baxus uşaqlar burada yığışıblar. Əksəriyyəti uşaqdır, tələbələrdir. Mən buna doğrudan çox sevindirəm. Nə qədər belə çox bayramlar olsa, nə qədər maraq artsa kitaba, o qədər yaxşıdır. Və təbii ki, bu yalnız bizim uşaqlarımızla yox, bu bizim gələcəyimizlə, bu bizim xalqın inkişafı ilə bağlıdır. Və mən çox sevinirəm ki, bugün bir belə insan bura yığışıb və əksəriyyəti uşaqlardır. Çingiz müəllim, bugün bax, məsəl üçün, kitaba marağı olmayan insanı necə maraq oyatmaq olar kitab oxumağa, kitaba sevgi ilə yanaşsın deyə? Siz Allah göstərməsə, kör adama siz necə sübut eləyə bilərsiniz rəngin tafotları? O başa düşməyəcək. Nə qədər siz danışırsınız ki, yaşılla qırmızı arasında fərqi başa düşməyəcək. Amma o oxumayan insan dərk eləmir, niyə görə bu dünyaya gəlib, niyə görə yaşayır, gedəndə də fikirləşir, axı, niyə görə məni Allah yaradı, niyə görə valideynlərim məni yaradı. Ona görə bu baxımdan o kitab oxumayan, həyatı dərk eləməyən, bugün kompüteri başa düşməyən, bugün xarici dilləri öyrənməyən, yəni həyatın mənasını bilmir də, yalnız yiyib içmək üçün gəlməmirsən bu dünyaya. Ona görə əslində mənim belə insanlara yazığım gəlir. Oxuculara bax, daha çox hansı janrda oxumağı məsləhət görürsünüz, tövsiyə eləyirsiniz? Yox, janr belədir ki, mən sizə deyim, uşaqlıqdan uşaq nağılları oxumalıdır, macəraları oxumalıdır, əfsanələri. Sonra yavaş-yavaş 13, 14, 15 yaşında fantastikaya, dedektiva keçir. Sonra da yavaş-yavaş keçir obrsı janra. Amma janrdan asılı deyil. Hər bir uşaq kimsə bu janrı da sevir, kimsə obrsını, kimsə macəra sevir. Mən özüm uşaqlıqdan fantastikanı sevmişəm. Heç vaxt yazmamışam, amma ən çox sevdiyim kitablar fantast kitablarıdır. Ona görə bu baxımdan yəni məcbur eləmək olmaz. Nə uşağı, nə də insanı. İnsan sevməlidir bu kitabı. Əgər sevsə, onda oxuyacaq. Belə olur ki, insanlar gecələr yatmırlar, oxuyurlar kitablar. Görürsən ki, baxmayaraq ki, vaxtı da olmur, amma yuxusuz qalır, oxuyur kitabları. İcazə də verməyəndə analar gəlir, gizdin, adiyal altında da olur, uzanıb oxuyurlar. Ona görə bu baxımdan mən deməzdim, bölməzdim. Mən deyərdim ki, yaxşı kitabları insan seçməlidir və sevdiyi kitabları oxumalıdır. Çünki müəllim, belə deyək də, çox adam deyir ki, vaxtım olmur oxumağa, kitab oxumağa vaxt tapmıram. Bax, bununla bağlı siz nə deyə bilərsiniz? Necə eləməlidir bu həmən, əgər oxumaq istəyirsə doğrudan? Yox, bağışlayın, mən nə qədər tanınmış adam tanıyıram dünyada. Hələ bizim hörmətli prezidenti götürək, onun vaxtı var. Mən məmurlar soruşuram ki, siz prezidentdən çox işləyirsiniz, qorxurlar, deyirlər, yox, nə danışırsa. Yəni, bu baxımdan mən sizə deyim, nə qədər dünyada zəngin insanlar var. Bax, konkret Margaret Thatcher, ya Eduard Şevardnadze, Heydər Əliyev, ya Primakov, mən indi deyirəm, kimi bilirəm, dəqiq kitab oxuyublar. Belə insan, Winston Churchill nəinki kitab oxuyurdu, hələ kitab da yazıb, hələ Nobel mükafatı da alıb kitaba görə. Yəni, kim istəyirsə, yaşaya bilmir insan əgər kitab oxumasa, yaşaya bilmir əgər inkişaf eləməsə, yaşaya bilmir əgər bilməsə bu dünyanın sirrini. Ona görə bu baxımdan kim deyirsə ki, vaxtım yoxdur, kim oxumaq istəmir, təbii oxumaq istəmir, ona görə də vaxt tapmır. Kim istəsə vaxt tapır. Çingiz müəllim, bax, hazırda müasir ədəbiyyat da belə deyək ki, çapı çoxalır, nəşriyyatda çox tapmaq olur da müasir kitablarda. Bəs xarici ədəbiyyatla müasir ədəbiyyatı daha çox siz hansını üstün bilirsiniz, hansını oxumalıdır oxucu, hansına üstünlük verməlidir? Yox, mən yenə deyirəm, o seçməlidir hansı kitabı sevir. Amma bu ola bilməz ki, Azərbaycan uşağı, Azərbaycan vətəndaşı, Azərbaycan məmuru xüsusilə Azərbaycan yazıçıların kitabı oxunmasın. Mən indi onda sual verirəm sizə və özümə. Belə olarmı ki, Gürcüstanda ya Ermənistanda onların məmuru, deputatı, naziri Gürcü ya Erməni yazıçıları oxumasın. Mən onu dəfələrlə deyirəm, başa düşürəm, indi bir başa gedir, kesmək olmaz, ona görə demişəm və
deyirəm də, o məmur ki, Azərbaycan yazıçıları oxumursa, o Azərbaycan məmuru ki, Azərbaycan rəssamları bəyənmirsə, Azərbaycan musiqini sevmirsə, bağışlayırsa, o hansı xalqı təmsil edir? Ona görə təbii ki, bütün dünya ədəbiyyatı oxumaq lazımdır, Homerdən tutmuş bugünəcən, amma birinci növbədə sən Azərbaycan yazıçıları, üstün yoxu sən bilməlisən ki, müasir yazıçılar hansıdır, sən sevməlisən bu yazıçıları, bəstəkarları, rəssamları, ona görə ki, sən bu torpaqda yaşayırsan, sən yəni özün başa düşmək istəmirsən, burada nə gedir? Ona görə. Çingiz müəllim, hazırda bax sizi qane eləyirmi kitabların, daha doğrusu, əvvəllər yəni metro çıxışlarında da kitablar görərdi, indi amma yoxdur da. Bax, bununla bağlı nə deyə bilərsiniz? Hər yerdə kitab, hər bir nöqtədə kitab olmalıdırmı? Adi bir dayanacaqda da deyək ki, kitab olmalıdırmı? Yəni, oxumağı sevməyən insan da o kitabı görəndə ona bəlkə də bir maraq oyansın. Yox, maraq oyanır ona görə ki, istəyir sevmək. İndi nə qədər laf kitabları qoy, əgər oxumaq istəmirsə, oxumayacaq. Amma dünyada, indi Azərbaycanda da belə var, bax, milli kitabxanada. Qoyurlar kitablar, kim istəyir, gəlib götürsün, pulsuz, şərtsiz, götür, oxu yenə, sonra yerinə qoy, obrisi kitabı götür. Yəni, belə dünyada indi belə təcrübə var. Obri tərəfdən də mən sizə deyim, axı, kitab müqəddəs olmalıdır. Bütün böyük dinlər kitabdan başlayıb. Yahudilər Toradan, müsülmanlar Qurandan, Xristiyanlar Bibliyadan, yəni kitab əsasında onların dini qurulur. Və ona görə bu baxımdan təbii ki, kitabın çox böyük yeri var, müqəddəs yeri var. Əgər biz bunu dərk eləməsək, əgər hər rayonda ən azı 2-3 kitab mağazası olmasa, bizim xalqımız inkişaf eləməyəcək. Bu çox vacib məsələdir və görürüz ki, nə qədər axırıcı 2-3 ildə Azərbaycanda möhtəşəm mağazələr açılıb və mən inanıram ki, hələ açılacaq da. Çingiz müəllim, bax, kitab sevərlərə nə demək istəyirsiniz? Bəyək sizin bir arzunuz vardı səhnədə çıxış eləyəndə, bax, bunu... Arzum o idi ki, mən ona həmişə deyirəm, mən istəyərdim ki, kitab bayramı biz Şuşada keçirdik. Təbii ki, bu arzu belə qalmazsa, mən istəyərdim ki, kitab təqdimatları da orada keçirdik. Bilirsiniz, mən Şuşada böyümüşəm, Ağdamda, Şuşada. Biz gedirdik babamın evinə, orada qalırdıq, Şuşaya qalxırdıq. Amma mən başa düşürəm ki, bugün böyük bir nəsil var, 25-30 il keçib ki, onlar heç vaxt görməyiblər. Özləri Qarabağlı olaraq görməyiblər və mən istəyərdim ki, heç olmasa o bir nəsil qayıda bilsin. O gözəlləri, bəlkə ən gözəl, mən istəmirəm, indi o birisi şəhərlərimiz çox gözəldir, mən Bakını çox sevirəm. Amma bəlkə gözəllərin içərisində ən gözəli elə o Qarabağ idi, Şuşa idi, ora qalxanda cıdır düzdə. Təbii, mən istəyərdim ki, bizim uşaqlarımız orada da olsun və biz sizinlə orada da danışaq. Çox sağ olun, Çingiz müəllim, təşəkkür edirəm.